tamaşaçılarımızı salamlayıram. Size uğurlu gün arzuluyorum. Hafta sonu istirahat eləyən tamaşaçılarımıza uğurlu istirahat. Yaşama gözəldir isə. Düzdür, bugün biraz ənənəvi vaxtından gec başlayır. Artıq hər həftənin 6-cı günləri biz efirimizdə məhz bu saatlarda oluruq. Və 1 saat boyunca yenə 4-ün yarısına qədər sizin qarşınızda olacaq. Və canlı efirdəyik. Tamaşaçılarımıza onu da deyim. 012-585-3515 canlı efirimizin nömrəsidir və siz bizi bugün müzakirə eləyəcəyimiz mövzumuzla bağlı və biz danışdıqca sadaladığımız əlamətlərlə bağlı narahat eləyə bilərsiniz, sizin suallarınızı eşidə bilərik və hər yerdən rahatlıqla yığacaqsınız. Ölkə xarici olsun, ölkənin daxilində rayonlardan, kəndlərdən fərqi yoxdur və ödəniş tələb olunmur canlı efirimizin nömrəsi üçün. Bugün biz damar problemlərini müzakirə edəcəyik efirimizdə. Xüsusilə də toxunacağımız bəzi mövzularımız da el arasında yayılan miflərlə də bağlı olacaq. Adətən insanlar doktora getməzdən öncə özləri müəyyən müalicə üsullarına əl atırlar. Xalq təbabəti ilə özlərini müalicə eləməyə çalışırlar. Eyni zamanda şəkərli diabet zamanı damarlarımızla necə davranmalıyıq, onlara necə diqqət yetirməliyik və şəkərli diabetlə yanaşı bizim eyni zamanda varikozumuz da olarsa bizim orqanizmimizi nələr gözləyir? Bax, bu barədə sizə daha ətraflı məlumat verəcəyik. Güvənəcəyiniz, əminliklə müraciət eləyəcəyiniz bir mütəxəssisimiz olacaq studiyamızda. Vaxt itirmək istəmirəm, doktorumuzu dəvət eləyirəm və suallarınız varsa elə indidən etibarən buyura bilərsiniz. İsmail Əskərov qonağımızdır. Flebolog cərrah İsmail Əskərov Azərbaycan Tibb Universitetini bitirib, Respublika Klinik Xəstəxanasında cərrahiya ixtisası üzrə rezidentura keçib, Ankara Nümunə Tədris və Araşdırma Xəstəxanasında ixtisaslaşma təhsili alıb, Baltik Fleboloqlar Cəmiyyətinin üzvüdür. Doktor, hoş geldiniz. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Doktor, bugün bizim efirimizdə müzakirə edəcəyimiz mövzumuz biraz ənənəvi, həmişə müzakirə edəyimiz mövzularımızdan fərqli olacaq. Bəli. Xüsusilə şəkərli diabet zamanı varikozumuz da olarsa bizim orqanizmimizdə nə baş verir, ya da ki, aşağı ətraflarda nə baş verər? Bu barədə öncə başlayaq danışmağa və şəkərli diabet bugün tibbin dili ilə desək, az qala, belə deyək, dırnaq arasında pandemiya deyə adlandırırlar ki, bu qədər sürətlə yayılmaqdadır. Əgər şəkərli diabet də varsa, yanaşı olaraq bizim damar problemimiz də varsa, nə olacaq? Ümumiyyətlə, şəkərli diabet sizin bayaq dediyiniz kimi, bəli, bugün dünyada pandemiya şəklində geniş bir vüsət almış bir xəstəlikdir. Bəli. Təkcə şəkərli diabet zamanı deyil də, digər yanaşı xəstəliklər olan fonda varikoz xəstəliyi olarsa nə baş verər? Əlbəttə ki, bir insan orqanizmində 2, 3 və daha artıq xəstəliyin olması orqanizmdə olan xəstəliyin daha qısa zamanda, daha aqressiv şəkildə təzahür etməsinə səbəb olacaqdır. Şəkərli diabet zamanı bildiyimiz kimi orqanizmin immun sistemi zəifləyir, həmçinin sinir hissiyatı ölür və arterial damar tutulması baş verir. Belə bir zəmində varikoz xəstəliyi də yanaşı olaraq varsa, varikoz xəstəliyinin fəsadlarının rast gəlmə ehtimalı sürətlənir. Yəni, digər insanlarda bu problem əgər 5 ilə, 10 ilə özünü fəsadlaşma ilə göstərəcəksə, şəkərli diabetli olan xəstələrdə bu proses daha erkən variantda və daha aqressiv şəkildə göstərəcəkdir. Belə ki, şəkərli diabetli olan xəstələrdə, bayaq dediyim kimi, sinir hissiyatının azalmasına əlaqədar olaraq, varikozun fəsadı olan, məsələn, kiçik bir yara əmələ gələrsə, insan həmin yaranın daha gec mərhələdə ağrısını hiss edəcək və daha gec mərhələdə müraciət edəcəkdir. Və ya varikoz fonunda ayaqda bir tromboflebit dediyimiz fəsad yaranarsa, o zaman yenə də ağrı amili gecişdiyi üçün insan daha gec müraciət edəcəkdir. Bu isə əlbəttə ki, xəstəliyin daha progresiv, qabarıq şəkildə biruzə verdiyi zaman həkimə müraciətinə səbəb olacaqdır. İstənilən halda şəkərli diabet xəstələri həmişə deyirik ki, aşağı ətrafları ilə ehtiyatla davranmalıdırlar. Xüsusən də burada hissiyatın get-gedə şəkər səbəbindən itməsi nəticəsində insanlar, belə deyək, hansısa bir yerdən aldığı zədəni də hiss eləmirlər. Dəfələrlə bunu doktorlar efirdən vurğuluyurlar ki, ayaqqabılara diqqət eləyin, gəzdiyiniz səthə diqqət eləyin, ola bilər ki, hətta ayağınıza nə isə bata bilər, iti bir əşya bata bilər, ancaq siz bunu hiss eləməyə bilərsiniz. Və bu nəticədə sizin ayağınızda çox ciddi yaraların açılmasına və sağalmayan daha ciddi fəsadlara gətirib çıxara bilər. Doktor, monitorda da görüntülərimiz var. Bu barədə də danışaq zəhmət olmasa, xüsusən də ümumiyyətlə bu şəkərli diabetlə əlaqəsi varmı, yoxsa birbaşa orada varikozdur? Burada birbaşa varikozdur. Yəni şəkərli diabetlə əlaqəsi yoxdur və eyni zamanda mən diabetlik xəstələrdə bir məqamı da vurğulamaq istəyirəm. Vurğulayaq. Şəkərli diabetlik xəstələrdə ayaqda varikoz olduğu zaman
bunlarda ümumiyyətlə əməliyyat tövsiyə olunduqda Bəli. Onlar əməliyyatdan daha çox qorxurlar. O baxımdan ki, diabetik xəstələrdə bildiyimiz kimi əməliyyat zamanı olan kəsikdir, tikişdir, bu tip narkozdur, Bəli. Bu tip fəsadlar çox ağır keçir. Yəni bu tip prosedurların aparılması ağır keçir. O baxımdan bu xəstələr əməliyyat eşitdikdə daha da yan keçirlər. Ona görə də bu xəstələr əməliyyat deyil də alternativ bir medikamentoz müalicə olan varikot corabı geyinməyə üstünlük verirlər. Hı-hı. Amma bu zaman ikinci bir fəsad ortaya çıxır. Nə? Diabetik xəstələrdə ayaqda arterial damar tutulması çox rast gəldiyi üçün Hı-hı. corab geydiyi zaman, kompresiv corab geydiyi zaman həmin damarların daha da çox sıxılması, burada arteriyadan söhbət gelir. Yəni insan venanı sıxmaq istədiyi zaman arterial damar sıxılması daha da çox baş verir. Nəticədə İnsan fayda tapmaq istədiyi zaman barmaqda əksinə, yəni varikoza fayda tapmaq istədiyi zaman barmaqda bir diabetik yaranın qanqrenan başlaması səbəb ola bilər. Hı-hı. İkinci tərəfdən o varikot corabları geymək istədiyi zaman diabetik xəstələrdə corabın sürtülməsi hesabına yenə də yaranın əmələ gəlməsi üçün fon yarada bilər. Yəni nəinki müalicə eləyərik, əksinə ciddi bəli, problemlər yarana bilər. Bəli, müalicənin arxasında qarşılamaq istədiyimiz zaman daha böyük bir fəsadla rastlaşa bilərik. Hı-hı. Burada pasiyentdə olan diabet deyildir, sadəcə 28 yaşında bir xanımdır. Sadəcə varikoz xəstəliyi var. 28 yaşında? Bəli, 28 yaşında olan bir xanımdır. Bununla yanaşı bir şəkil də olmalı idi orada. Eyni bir bənzər görüntüdür. Mən orada nəyə göstərdim? Bəli, burada nəyə göstərmək istərdim? Pasiyentdə əvvəl, üstdəki olan şəkil əvvəldir və altdakı şəkil isə orada yazılıb. Bir gün sonradır. Diqqət etsin. Yaxınlaşın istəyirsiniz, zəhmət olmasa çubuğu da götürün. Sizə daha rahat olsun. Burada pasiyentdə əvvəlki görüntüdür Hı-hı. və bir gün sonradır. Bir gün sonra olan görüntüyə baxsaq, zəif qan sızmaların, göyərmələrin olduğu və bu qıvrım damarlara uyğun olaraq nöqtə şəklində izlərin olduğunu görə bilirik. Bəli. Növbəti şəkil, bayaqçı şəkli bir də zəhmət olmasa. Bəli. Doktor, bir də burada hansı üsulu istifadə eləmişsiniz, onu zəhmət olmasa vurğulayaq həmin xanımda. Həm həmin xanımda, həm burada bugün tibbin əsas, bəli, bəli, mən bayaq bu şəkildə istədim də, Aha. burada eyni xanımdır, sadəcə bayaqçı şəkildə bir gün sonra idisa, burada bir ay sonra olan görüntünü görə bilirik. Aha. Artıq göyərmələr aradan qalxıbdır, nöqtə şəklində olan izlər prinsipsi aradan qalxıbdır. Əlbəttə ki, 6 ay, 1 il müddətindən sonra ümumiyyətlə iz qalmır. Hı hı. Burada etdiyimiz müalicə metodu lazerlə damar əməliyyatıdır. Lazer. Əvvəlcə bu xəstədə bu qıvrımlara səbəb olan damar lazerlə aradan qaldırılıb, daha sonra isə bu qıvrımlar heç bir kəsik olmadan sadəcə balaca bir nöqtədən, yəni balaca bir nöqtələrdən çıxartmaqla bu iş aparılıbdır. Və ağrının olması ya da ki, narahatlığın eyni zamanda burada necə əməliyyatı keçirirsiniz? Çünki insanlar elə bilirlər ki, hə, biz ayıq formadayıqsa və doktorla danışa biliriksə, deməli ağrılarımızı da hiss eləyə bilərik. Onu da zəhmət olmasa çatdıraq pasiyentlərin diqqətinə. İstər əməliyyat vaxtı, istərsə də əməliyyatdan sonrakı dövrdə. Ağrı olurmu? Praktiki yox. Biz indi birazdan biz pasiyentimizi dəvət edəcək. Həmin Bəli. Pasiyentlə də siz eyni mövzu barədə fikir mübadiləsi apara bilərsiniz. Pasiyentin də ən narahat edən məqam nə idi? Ağrı faktoru. Əməliyyat zamanı yerli keyitmə olur. Yəni, ancaq dəri keyləşdirilir. Bu, dəri boyunca keyləşdirilir. Yəni, əməliyyat zamanı biz bu qıvrım damarların çıxarılması işi bir agresiv görüntü yaratsa da, biz bu sahəyə deyil, bu sahəyə toxunsaq, pasiyent ağrını hiss edə bilər. Çünki bura keyləşməyibdir. Sırf lokal olaraq Bəli, lokal olaraq ancaq problemin üzəri boyunca dəri keyləşdirilir. Ona görə də bu xəstələr nə qədər qabarıq görüntü olsa belə, bununla prosedurdan sonra, yəni lazerlə apardığımız müalicədən dərhal sonra qalxır, öz aktiv gündəlik həyatına davam edə bilir. İkinci bir məqamı da vurgulayım. Bizim hər zaman bu mövzu üzərində baskı edirik. 28 yaşında bir xanımın ayağında bu qədər qabarıq görüntü vardır. Niyə bu qədər genişdirdin? Sualı var. Pasiyent, doktor, hamilə qalarsam problem artar, təkrarlanar, yenisi yananar deyə qorxusu vardır. Onun üçün pasiyent bu qədər bir mərhələni gözləyibdir. Əlbəttə ki, biz bütün pasiyentlərə hər zaman istər Instagram üzərindən, istər Facebook üzərindən olan səhifələrimizdə də bildiririk. Varikoz problemi aradan qaldırıqdan sonra, əlbəttə ki, problem əsas damar üzərindədirsə, əsla və əsla təkrar yarana bilməz. Hı-hı. Əgər əməliyyat düzgün icra olunubsa. Bildik? Yəni, burada pasiyentin hamilə qalması, hündürdaban geyinməsi, ağır fiziki işlə məşğul olması
əsaslı komponentlər deyildir. Yəni. Əgər əməliyyat düzgün olubsa, bir daha deyilir, təkrar yarana bilməz. O baxımdan bu qədər həddi gözləməyə ehtiyac yoxdur. Xüsusən də bir qadın üçün bu bir kompleksdir. Bu qədər gözləməyə ehtiyac yoxdur. Yəni. Ona görə əgər problem varsa, erkən vaxtında aradan qaldırılıb, sonrakı hamiləliklərdə daha doğrusu, təkrarlanmayacağına əmin ola bilərlər. Artıq burada kompleksdən çox daha çox fiziki, fizioloji olaraq bir problem var ortalıqda göründüyü kimi. Yəni qabarıqlar bu nahiyəsində nə dərəcədə görünür və bu bir varikozdur. Yəni varikozun görüntüsüdür. Əgər əziz xanımlar sizdə də belə görüntülər varsa, həqiqətən də bugünkü tip bunun belə problemlərlə yaşamağa gözləməyə dəyməz deyir. Artıq o qədər üsullar var ki, o qədər sizin individual olaraq sizə yanaşa biləcək cərrahi müdaxilələr var ki, yəni bu həddə qədər gözləmək heç də lazım deyil və ikinci şəkil, yəni aşağıda gördüyümüz bir il sonrasıdır. Bir ay sonra. Hə, o bir həftə sonra. Yoxsa bir gün sonra. Bir gün sonra, bir həftə bir sonra. Bir aydan. Bir aydan sonra. Bəli. Yəni bir ay sonra artıq biz belə bir görüntü əldə edəyiriksə, niyə gözləyək belə bir problemlə? Bəli. Həmçinin bu bir gün sonra, bir ay sonra özü təsadüfi şəkillər deyil. Bu planlaşdırılmış olaraq bütün pasiyentlərdə əməliyyatdan bir gün sonra, ortalama olaraq 2 həftə sonra, 1 ay, 6 ay və 1 il sonra təkrar müayinələr aparılır. Müayinələr nəyə? Məqsəd nədən? Bəli, mən həmin məqsədi vurğulamaq istəyirəm. Məqsəd, əgər burada pasiyenti istər subyektiv olaraq hər hansı bir amil narahat edərsən, yəni ağrıla bağlı, şikayətlə bağlı, dartınma hissi, yaxud göyərmələ bağlı bir narahatçılıq olarsa, o narahatçılıqlar aradan qaldırmaq və həmçinin əməliyyat zamanı indi bu pasiyentdə ancaq qıvrım damarlar müşahidə olunursa, indi növbəti şəkilləri zəhmət olmasa çevirərik, bu pasiyentdə ancaq qıvrım damarlar müşahidə olunursa, digər pasiyentlərdə qıvrım damarlarla yanaşı bir çox halda topuqda çoxsaylı kapilyarlar da müşahidə oluna bilir. Gözləməkdə məqsədimiz nədir? Gözləməkdə məqsəd həmin kapilyarın, yəni artıq işin kosmetik tərəfidir, nə qədər aradan qalxmasını izləmək, lazım gəlirsə, həmin kapilyarlar kosmetik narahat edərsə, o zaman müdaxiləni seçmək. Yəni skleroterapiyadır, dəri üzərindən lazer, indi həm də bizdə ekoterm dediyimiz bir artıq müasir lazer cihazı vardır, o müdaxiləni aparmaqdır. Həmçinin işimizin keyfiyyətini qiymətləndirməkdir. Növbəti görüntünə keçək. Bir gün sonrası, mən onu da vurğulayım. Bu pasiyentlər əməliyyatdan sonra, lazerlə əməliyyat olunan xəstələr əməliyyatdan 5-6 ay sonra hamilə qala bilir. Əməliyyatdan 2 ay sonra olan ilk 2 ay müddətində 15-20 kilodan artıq yük qaldırması məsləhət deyil. Amma 2 aydan sonra, məsələn, bizim pasiyentimiz vardır, sırf idman müəllimidir, yəni bu insan, kulturistdir. O pasiyent 2 aydan sonra yenə də ağır fiziki işlə, idmanla davam edir. Yəni, bu özü belə ariz nümunədir ki, əgər ağır fiziki işlə yaransa, iyidir. Yəni, 2 aydan sonra bu pasiyent bunu etdiyi zaman təkrarlana bilərdi. O baxımdan pasiyentlərin hamiləlik planlaşdırılırsa, əvvəlcədən bu problemin aradan qaldırılması, 5-6 ay sonra isə bu problemə uyğun olaraq, belə deyək, daha problem aradan qaldığı zaman hamilə qala bilər. Yəni, artıq bunu hamiləliklər bitsin də sonra cərrahiyə gedək deyil də, hamiləliyə qədər bu problemi həll eləyib, sonra hamilə qala bilər xanımlar deyirik. Bəli. Bunu vurğuluyuruq. Burada doktor hansı formasıdır, nədir? Burada varikozun üçüncü bir mərhələsidir. Üçüncü mərhələ dediyimiz nədir? Birinci mərhələdə əgər xırda kapilyar formasında özünü təzahür edirsə, ikinci mərhələdə qıvrım damarlar olaraq müşahidə edirik. Üçüncü mərhələdə ayaqda şişkinlik müşahidə olunur. Bu pasiyentin bir ayağı digər ayaqla nisbətdə haradasa 1 santim, sant yarıma yaxın bir fərq var idi. Bu artıq varikozun üçüncü mərhələsidir, ödemin olması və növbəti mərhələdə isə əlbəttə ki, ayaqda dərinin qaralması, yaranın açılması, həmçinin yanaşı olaraq trombon, qanaxmanın baş verməsi kimi fəsadlar da baş verə bilir. Və eyni zamanda burada da düzdür, monitor olaraq çox aydın seçilməyəcəkdir, sadəcə qıvrım damarlar izlənəcəkdir. Bəli. Topuqda kiçik bir sahədə kapilyar olaraq olan sahəni görə bilirik, qıvrım damar olan sahəni. Biz problemin kökünü, yəni buradan aradan qaldırdığımız zaman artıq yuxarıda olan problemin aradan qaldırılması yetərlidir ki, aşağıda olan problem öz-özünü aradan qalxsın. Çünki işin kökü aradan qaldırılırsa, səbəb aradan qaldırılırsa, əlbəttə ki, nəticə öz-özünü aradan qalxacaqdır. Deməli, topuqda olan yuxarı nahiyədən qaynaqlandığı üçün yuxarıda problem həll olunarsa, topuq nahiyəsində də keçəcək həmin vəziyyət. Bəli. Çox gözəl. Bu arada bir daha vurğulayım, proqramımızın sonuna qədər bir saat sizin qarşınızda olacaq və bu bir saat ərzində doktorun ünvanı, əlaqə nömrələri ekranda yayımlanacaq. Götürüb bir yerə qeyd eləməyi unutmayın. Çox qısa reklam fasiləmiz var, ardından pasiyentimiz studiyamızda olacaq.
İndi keçirik əsas məsələyə. Əsas məsələmiz nədir? Söhbət ondan gedir ki, bizdə pasiyentlər heç vaxt doktora vaxtında müraciət eləmirlər. Həmişə gecikdirəndən sonra daha ağır formalarda özləri əməlli başlı müalicələr aparandan sonra deyirlər, hə, alınmadı, deməli doktora getmək lazımdır. Həmin o fotoları yaymayacaq sizə, göstərəcəyik və doktor onların belə deyə üzərində izah elədik ki, birazdan pasiyent xanımımızı da dəvət eləyəcəyik və sağalıb artıq öz sağlamlığına qovuşub bu belə deyək mərhələni necə keçib tamaşaçılarımızla paylaşacaq. Doktor, monitorda artıq görüntünü görürük. Bəli. Bu belə deyək, artıq yara vəziyyətinə gəlmiş, əməlli başlı öz işini ayaqda görmüş bir prosesdir. Yəni damar əməlli başlı ayağı pis vəziyyətə gətirib. Bunu geri döndərmək mümkündürmü? Düzdür, biz bunu etik olaraq ağ-qara eləmişik. Yəni rəngli olsa orada biz vəziyyəti görərdik, necədir orada vəziyyət. Burada yəni belə də bəllidir. Biz burada nə baş verib? Əvvəlcə mən onu deyim. Varikoz xəstəliyi fonunda o dizin həmin alt hissəsində, baldır nahiyəsində qıvrım damarları görə bilirik. Yaxınlaşın zəhmət olsa. Bəli. Burada qıvrım damarları görə bilirik. Bəli, üst tərəfdə. Bəli. Həmçinin baldır sahəsində bütün pəncəni qədər əhatə edən qaralmış bir sahəni görə bilirik. Bu qıvrım damarlar sadəcə kosmetik olaraq insanların bir çox aldığı, qəbul etdiyi varikoz ayaqda əvvəlcə bir şişkinlik, bayaq reklamlarda öncə dediyimiz kimi bir şişkinlik, daha sonra dəridə qaralma törədibdir. Və ilərləyən zamanlarda bu pasiyentdə hardasa bir 3 ildir, 4 ilə yaxın olan müddətdə əvvəlcə bir kiçik bir yara açılır, sonra bir müddət sonra sağalır. Yəni, orqanizm öz kompensator imkanlarını maksimum ortaya qoyur. Bir müddət keçəndən sonra isə yara açılır və sağalmır. Pasiyent nə düşünür ilk vaxtlarda? Yara kiçik bir yaradır, hər hansı bir məlhəm sürtdü, o sağaltdı. Halbuki elə deyil, sadəcə orqanizm öz kompensator imkanlarını qoyur və plus ağrılı yara olduğu üçün insan ilk ağrı yarandığı zaman məcburən daha çox uzanıq vəziyyətə keçməyə çalışır. O uzanıq vəziyyətə keçmək bu yaran əslində sağaldır. Amma insan işlədiyi üçün? Bəli, qan durğunluğu yaranmadığı üçün, daha doğrusu. Əslində bu müvəqqəti bir şeydir. İkinci tərəfdən insan daim uzanıq vəziyyətdə qala bilməz və bir qədər irəliləyəndən sonra burada gördüyümüz kimi hardasa bir 7 santim, 6-7 santima qədər olan böyük bir yaraya çevrilir. Bu pasiyenti biz hardasa bir fevral ayında əməliyyat etmişik və pasiyentimiz də bayaq dediyimiz kimi studiyadadır. Daha ətraflı, daha aydın pasiyent özü məlumat verəcəkdir. Məncə də özündən eşidək. Çünki insanın deyir başına hadisə gələndə onun dilindən eşitmək daha yaxşıdır. Və Qahirə xanımı mən istəyirəm studiyamıza dəvət edeyim. Qahirə xanım İsmail doktorun belədiyə pasiyentidir və bu prosesləri keçib bu problemi yaşayan xanımdır. Xüsusilə də biz bayaq da vurğulamışdıq ağrı məsələləri, əməliyyatı keçmək və s. ilə bağlı ilə xanımın özündən də soruşsaq daha yaxşı olar. Buyurun Qahirə xanım, zəhmət olmasa. Hoş geldiniz. Her vaxtınız xeyirli olsun. Gəlin zəhmət olmasa, mən sizə kömək edeyim, əyləşin. Buyurun. Əyləşin zəhmət olmasa. Çox sağ ol. Biz sizi görməyimizə çox şadıq. Çox sağ ol. Qahirə xanım, öncə gəlin oradan başlayıq. Niyə gec getdiniz doktora? Niyə gec getdik? Səbəbi çox ciddiydi. Mən üçün çox ciddiydi. Bəli. Çünki mən ağrıya qarşı psixoloji problemlərim var. Ağrıya dözsəm də o başlanacağı istəmirdi. Yəni anesteziyaya qarşı çox belə fobiyanız var idi, qorxunuz var idi. Deyək ki, belə. Bir də başqa bir problemlər vardı. Yəni əməliyyatdan sonra nə olacaq? Çünki bizə bu nəsillikdir. Anam əməliyyat olunub. Yəni doktor bilir də başqasından kömək qəbul etmək istəmirdim. İstirdim ki, yəni olsun, bitsin, bir dəfəlik olsun. Belə bir söhbət var idi. Keçən il avqustun 31-də birinci dəfə doktora müraciət elədim. Doktor məsləhət gördü, amma bir qorxum vardı yenə. Bir də doktor bilir, həkimə etibar məsələsi vardı ortalıqda. Sonra doktordan bir neçə dəfə damasda olandan sonra başqa bir problemlərə görə bir gün səhər durdum, dedim gedirəm əməliyyat. Yəni belə oldu. Ümumiyyətlə, məsələn, həmin o probleminiz yaranmamışdı, yaranandan sonra doktorlarda olmuşdunuz, yoxsa ümumiyyətlə getməmişdiniz? Yox, olmuşdum, çox olmuşdum. Müəyyən təkliflər olmuşdu mənə. Hətta doktordan 31-də, keçən il avqustun 31-də doktorun qəbulu olandan sonra başqa bir həkimə də getmişdim. Tövsiyələr olmuşdu. Açıq cərrahiyyə tövsiyə olunub, o da buna bir narahat edibdi. Mən fikrimdə. Bəli, həmçinin avqust ayından təsəvvür edin, bu insana biz avqust ayında baxırıq, pasiyent fevral ayında gəlir əməliyyata. Avqustdan fevrala qədər olan müddətdə hələ pasiyent düşünür. Düşünürdüm mən yəni. Mən üçün o idi ki, yəni mən əməliyyat olub, durum gedir. Mən üçün əsas bu idi. Elə mi oldu? Elə də oldu. Ağrı hiss elədiniz mi? Qətiyyən.
Yani bizim çok çok böyle bir maceralı ameliyatımız oldu. Musiqiyle, canlı yayımla, ne bileyim dostların yazışmasıyla Facebook'ta gitti bir başa. Yani sizin için ameliyattan çok eğlenceye çevrildi. Yani çok sağ olsunlar iki hekimlerimiz de. Böyle bugün Qahirə xanımın ameliyatı eyni zamanda müəyyən bir pasiyentler hansı ki böyle aurası müsbət olan insanlara daha çok açıq istifadə edirik də və bir de insanlarda kompleks olmadan xəstələrdə əməliyyatı tam olarak canlı yayım altında olunur və pasiyentin bir çoxu özü öz telefonunda onu izləyə bilir Instagram'da yaxud Facebook'da bəli. Facebook'da ki işte canlı yayımda canlı yayımda pasiyent əməliyyat olunur və qıraqdan izləyənlər bunun ağırlı olacağını deyir. Yani təsəvvürün pasiyent əməliyyatda bunu yaşayan insan ağrısızdır. Bəli. Tam rahat telefonla oynayır, mahnıya qulaq asır filan. Söhbət gedir, hansı bir söhbət gedir. İzləyən isə bunun agresiv olacağını düşünür və yekun olaraq pasiyent yenə də həmin aurayla əməliyyatı bitirir, əməliyyatdan bir arıza. Nə qədər sonra yara sağaldı sizdə? Məndə bir ay yara sağaldı, çox böyük bir yara idi. Əslində qalsa dərmansız, açıq dərmansız yara sağaldı, qısa bir müddətdə sağaldı. Düzü bir ən çətin cürab kemiyi idi. Bu yara olan xəstələrdə, mən onu yaxşı vurguladı, yara olan xəstələrdə əməliyyatdan sonra proses daha sürətlə getməyindən ötürü bunlara yara olduğu müddətdə, yəni bir ay, iki ay müddətində varikot corabı geyməyə tövsiyə edirik. Amma digər pasiyentlərdə, hansı ki qıvrım damarlar çox qabarıq təzahür etməyən, yəni bu xəstəlik daha da fəsadlaşmamış pasiyentlərdə isə əməliyyatdan sonra bir gün belə corab geyməyə ehtiyac yoxdur. Çox maraqlı Qahirə xanım, o yara ağrı filan verirdi mi sizə? Dəhşət ağrı verir, məndə hətta 3 dəfə qanaxma olub. Yara nahiyəsindən mi? Bilirsiniz, mən doktora dedim, yəni, hətta mənə xəbərdarlıq eləmişdilər ki, adıca bir ağaca qanad sancmasına qanaxma yəni olub. Özü bir dəfə hətta bilməmişəm, yəni qanaxma gedir, mən bilmirəm. Ayağa durdum, sadəcə o qalın köpüyün görəndə anladım ki, nə məsələdir. Yəni, bir dərəcədə olurdu. Ona görə də, yəni... Maraqlı da əməliyyatdan sonra ağrılarınız oldu mu? Qətiyyən. Heç budur ki, yox. Heç budur ki, yəni bizdə doktor hər halda özü yaxşı danışır sizə. Məndə bəyin bir fəsad kimi vardı, diz o mənətdə. Doktor bir tərəddüd elədi, məndən doktor bura qədər gəlmişik, davam edək. Yəni bu da qalmasın, axıra qədər gidək. Məsələ nəyə vurgulamaq istəyir? Yara olan pasiyentlərdə, məsələn, dünən Qahirə xanım bizə bir yaxının, yaxın deyəndə dostunun, tanışının bizi məsləhət görmüşdü. Portuqaliya vətəndaşıydı, dünən onda canlı yayımda əhəmiyyət etdik. O pasiyentin özündə belə böyük bir yara var. Soruşuram ki, bu neçə ildir yara var, 4 ildir, 5 ildir yara var. Niyə gözləyirsən? Yəni, insanın bir marağı vardır, nəyə gözləyirsən? Pasiyentin dediyi bir şey, doktor, mənə dedilər ki, yara sağalsın, ondan sonra əməliyyat edə bilərik. Pasiyent də deyir, mən yara sağlandan sonra əməliyyata gedəcəmsə, əməliyyata niyə gedirəm? Niyə gedirəm, düzdür. Bu pasiyent də ki, corab geyinməlidir və ya nəsə etməlidir yara sağalsın, sonra əməliyyat olmalıdır. Yəni, onsuz da pasiyenti əməliyyata sövqədən yaradır. Bu pasiyentimizə nə var idi? Damarın bir kökü düz yaranın üzərindədir, yəni baxın. Əgər biz xəstəni açıq üsulla əməliyyat edəsi olsaydıq, yəni kəsiklə, tikişlə, narkozla, bu zaman bizim kəsiyimizin biri düşməlidir yaranın üzərinə. Və onsuz da bu yara bir infeksiyalaşmış bir sahədir. Bəli. Düzdür mü? Apardığımız kəsik orqanizm üçün açıq bir böyük infeksiya qapısı ola bilir. Bəli. İkinci tərəfdən tibdə elə bir qayda yoxdur ki, sən xəstə yerdən sağlam yerə infeksiya keçirdəsən. Biz kəsiyi aparmaqla dərinə yaranı nüfuz etdirə biləcəkdir. Amma lazer üsulu olan əməliyyatda isə yara haradan varsa o istiqamətdə müxtəlif pozisiyalarda, müxtəlif lokalizasiyalarda individual olaraq yanaşma olub və damara müdaxilə oluna bilir. Nəticədə hər formada olsa xəstəni bu problemdən bir dəfəli qurtarmaq mümkündür. Mən eyni zamanda Qahirə xanımdan xahiş edəcəm ki, ayaqda qısa olsa sadəcə dizə qədər həmin sahənin, o yara olan sahəni, qaralmanı bir də göstərsinlər və mümkündürsə, əgər göstərə bilərlərsə... Təbii ki, yaxından göstərə bilərik kameramanlarımızdan xahiş eləyək, kameraman dostlarımızdan, Qahirə xanım, həmin sahəni bir dənə zəhmət olmasa. Yəni bu yara idi hamısı. Göstərə biləcəklər mi oranı? Yetişib. Biraz önə gəlsə. Bu tərəfə gələsiniz, olar mı? Mən sizə kömək eləyim. Yox, problem yoxdur. Yəni, doktor özü də izah elə bilər, bu açıq yara idi, yəni böyük bir sahə idi, bu yığılıb, yəni bu qalıb.
Baxın görsək burada Qahirə xanımın burada qıvrım damarları var idi. Hı. Həmin qıvrım damar fonunda. Hı. Bu sahənin dərisi qaralmışdı və burada yara olan sahə bu idi. Bu gün yara tam sağalıbdır. Bəli. Gördüyümüz sahə yalnız çapıq toxumasıdır. Hı. Əməliyyatdan sonra nə qalır? Əməliyyatdan sonra təəssüf ki, bu qədər gelişmiş bir pasiyentlərdə ayağın rənginin dərisi açılsa da, amma burada bir çapıq toxuması qalır. Hı. Bildi? Bəli. Qıvrım damarlar aradan qalxsa da dəridə olan qaralma qalır. Məndə açıldı. Artıq, bəli, bəli. Artıq, amma qaralmanın rəngi də açılır. Açılır, tədricən çünki mənim tədricən açılır. Gec mərhələdə müraciət edir. Bəli, gec mərhələdə. Amma görə də gec mərhələdə müraciət etdikdə yara tam sağalsa da, əlbəttə ki, xəstəlik komponenti tam aradan qalxsa da, amma kosmetik baxımdan olan defekt, hansı ki bir xanım daha çox istədiyi kosmetik bir amil varsa, kosmetik baxımdan olan defekt qalır. Təəssüf ki, onu aradan qaldıra bilmirik. Amma işin digər tərəfini düşünsə, vacib olan sağlamlıqdır. Əslində, heç kəsə qismət olmasın, xanım aşağı ətrafını itirə də bilərdi. Yəni, bəli, zaman keçdikcə burada daha ciddi problemlər yarana bilərdi. Əlbəttə ki, yəni, hal-hazırda bizim gördüyümüz xanımın ayaq üstü sağlam olması, sağlamlığına qovuşması, dərinin tamlığını bərpa etməsidir ki, aşağı ətrafından da insanlar olmurlar. Ümumiyyətlə, bu venoz yaraların statistikası belədir ki, venoz yaralar 2 il ərzində sağalmayan venoz yaraların xərçəngə çevrilmə ehtimalı yüksəkdir. Hətta. Bildi? Deməli, atipik hüceyrələr orada formalaşa bilir. Bəli, atipik hüceyrələr formalaşa bilir. O baxımından 2 ildən daha artıq davam edən venoz yaraları, ümumiyyətlə, hər hansı bir yara 2 ildən daha artıq müddət davam edirsə, məsləhətdir ki, oradan histoloji analiz götürülsün. Histoloji analiz götürülsün. 10 gün, 15 gün müddətindən sonra analiz nəticə çıxandan sonra onun üzərində müalicə prinsipi aparılsın. O vaxt baxımdan pasiyent 4 il, 5 il yara məndə var, heç bir şey etmir deyə düşünməsin. Əlbəttə ki, bu balaca gördüyümüz yara ayaqda onkoloji problemə çevrilə bilər və bu nəinki bir ayağı bir insan itirə bilər, yəni insan həyatını itirə bilər. Yəni, ayağımda yaradır, keçər deyə düşünməyin, bu daha ciddi fəsadlarla sizin qarşınıza çıxa bilər, xüsusilə də artıq burada söz xərçəngdən gedirsə, xüsusilə diqqətli olmaq lazımdır. Və həm də düzdür, bugün xanımın sağlamlığına qovuşub, istənilən halda tez mərhələdə müraciət eləmək həm pasient, həm həkim üçün daha yaxşıdır. Yəni, niyə bir insan 2 il gözləsin yaranın sağalmasını, ya da yaranı niyə 2 il gözləsin axı insan? Düzdür, içi mən qaşıq, mənim də ağrıya qarşı fobiyam var. Məsələn, hansısa bir tibbi prosedur keçəcəmsə, onun öncə ağrıdır, ağrıtmır deyə soruşmaq istəyir insanlar. Ya da narkoz bizə necə təsir eləyəcək, anesteziyadan sonra necə olacaq vəziyyətim? Baxın, bugünkü gündə artıq ayaq əməliyyatları, ayaqda damarlarla bağlı, varikoz problemi ilə bağlı doktor hətta canlı yayında eləyir. Biz bayaq monitorda da görüntüləri yayınlayırdıq. Səhv etmirəmsə efirə də getdi həmin görüntülərimiz. İnsanlar izlədilər o görüntüləri. Yəni xanım əlində mobil telefonu ilə xanım doktor öz əməliyyatını elədiyi müddətdə xanım öz mobil telefonundan öz əməliyyatını izləyir. Yəni bu dərəcədə basit olan bir əməliyyat üçün niyə illərlə gözləyək? Qahirə xanım özü də etiraf eləyir ki, getdim, heç bir ağrı olmadı. Və tez bir zamanda da yara sağalmağa başladı. Tam əksini düşünürsünüzsə ki, yara sağalsın sonra əməliyyat, bu da yanlış yanaşmadır. Öncə gedəcəksiniz, damar tamlığını bərpa eləyəcək, orada vəziyyət düzələcək və ayaq da öz-özünə yavaş-yavaş belə deyə, yaralardan xilas olacaq. Doktor, burada danışmaq istədiyimiz ya da vurğulamaq istədiyimiz xüsusi bir nüans var mı tamaşaçılarımız üçün? Yoxdur. Bəli. Çatdırdıqlarımız bu qədərdir. Qahirə xanıma mən təşəkkür eləyirəm. Çox sağ olun. Həqiqətən də insanlar, belə deyək, o anı yaşamış, o problemləri yaşamış insanların dilindən eşitməyi daha çox istəyirlər və biz hər zaman buna çalışırıq ki, insanlara çatdıraq ki, mənim başıma gəlibsə, mən bunu yaşamışamsə, mən bu proseduru keçmişəmsə, yaxşı olar ki, insanların dilindən eşitsinlər. Vaxtı ilə eksimer lazeri keçəndə tamaşaçılarıma səslənmişdim ki, az qala bir kosmetik prosedur qədərdir. Mən keçmişəm. Yəni, mən 3 il bundan qabaq eksimer lazer elətdirdim. Əlbəttə ki, araşdırıb ondan sonra elətdirdim. Mən də eyni ilə. Hə, yəni bir kompleks idi və ən azından eynəyin filan dəfələrlə qırılmasından sonra. Bəli. Amma başa düşdüm ki, müasir tip nələrə qadirdir. Bəli. Və bu müasir tipin danızı da yetmək lazımdır. Yəni, bugünkü gündə eyni sözü damar əməliyyatlarına da aid eləyə bilərik. Niyə biz qıvrılmış iri-iri damarlarla, ağrılarla, yaranın ağrısı ilə gəzirik? Bugün çox rahat əməliyyat üsulları var, doktorlar çox belə deyək, tibbin o ən müasir yeniliklərini gətirərək əməliyyat eləyirlər Azərbaycanda. Əgər biz orada ağrı hiss eləmiriksə, narahatlığımız yoxdursa, üstəlik sağlamlığımıza qovuşuruqsa, niyə də gözləyək? Ekranda telefon var, əlaqə nömrələri var. Bizim canlı efirimizin nömrəsi var 012-585-3515, eyni zamanda doktorun ünvanı var. Götürə bilərsiniz, birbaşa doktorla görüşə bilərsiniz, problemlərinizi həll eləyə bilərsiniz.
Necə ki, xanımlar gülə-gülə o əməliyyatlara gedib, gülə-gülə də çıxırlar əməliyyatlardan, siz də gedib istifadə edə bilərsiniz bu şansdan. Və biz bugün varikozdan danışırıq. Varikozun xüsusilə şəkərli diabet zamanı aradan qaldırılması. Bayaq biz pasient xanımımızın timsalında tamaşaçılarımızın diqqətinə çatdırdıq ki, bu heç də qorxulacaq, illərlə gözləniləcək bir əməliyyat deyil ki, siz o qədər çəkinəsiz. Və hal-hazırda toxunmaq istədiyimiz bir nas el arasında olan bəzi miflərdir. İnsanların hacamatdan istifadə etməsi, banka qoymaqla həmin damarları yoxa çıxarmağa çalışması, doktor efirdən öncə mənə danışdıqca gözlərim bərələ qaldı. Yəni insanlar necə bu sağlıqları ilə bu dərəcədə oynaya bilərlər. Mən şəxsən bunu ömrü boyu eləyə bilmərəm. Ən çıxılmaz vəziyyətdə qalsam belə. Bugün nə danışırsınız, doktor? Bugün tipim, bəli, təəssüf olsun ki, öz işi ilə məşğul olmayan, öz işində özünü sübut edə bilməyən insanların bir çoxu, təbii onlar da başa düşmək olar, yəni çörək qazanmaqdan ötürü etdiyim bir şeydir. Amma nadanlıqdır. Hacamatla, zəli ilə, qan almaq ilə, yəni əvvəl qan almaq deyilən şey indi bir dua altında olub da hacamat, hicama adı altında iş görülür. Təkmilləşdiriblər hələ. Yəni, dırnaq arasında bir təkmilləşmə vardır. Nə edilir? Dəridə kəsiklər aparılır, banka qoyulur və onunla bu xəstəlik sağalır deyə bir şey olunur. Və təəssüf olsun ki, bugün həm də açıq jurnalistlərin də bu barədə bir qüsuru vardır. O tipdə onları aparan insanları efirdə qabardırlar, onları göstərirlər ayrı-ayrı kanallarda. İzləməmişəm. Bəli, bu geniş bir vüsət alabdır və nə ad olur? Güya orada kəsiklər aparılan vaxtı bədəndən zəhərli qan çıxır. Güya bizim bədənimizdə qanımızın dəridə olan qanımız zəhərlidir. Orqanların içində olan qan təmizdir. Bilirsiniz, Allah insanı elə bir mükəmməl yaradıb ki, böyrəklərdir, qaraciyərdir, bunlar o qədər bir mükəmməl işləyir ki, biz onların işinə toxunmaq lazım deyil. Həlbəttə ki, orqanizmdə ciddi bir xəstəlik baş verdiyi zaman onlara müdaxilə etmək lazım gəlirsə, o zaman həkim müdaxilə edəcəkdir. Bir məqamı vurğulamaq istəyirəm. Biz hər zaman bu pasientlər ki gəlir, hansı ki, əsasən də dini radikalçılar olur təəssüf ki, bu baxımdan, hacamatla qanı müqayisə edirlər, yəni bədəndən zəhər çıxır deyə. Biz onlara hər zaman qabarıq bir misal deyirik. Baxın, deyirlər ki, dəridə bu prosedurları aparmaqla xolesterin azalır güya, güya şəkər düşür və s. kimi şeylər deyirlər. Biz nə deyirik? Bu işin qanda xolesterini göstərən nədir? Laborator analizdir. Düzdürmü? Bəli. Aterosklerozu göstərən nədir? O toxumanın histoloji analizidir. Bəli. Bir sahəni hacamat olunsun, həmin hissədən qan götürülsün, digər hissədən də biz qan alaq. Həmin qanı istər ölkə daxilində, istər ölkə xaricində, istənilən bir laboratoriyada yoxlayaq. Və ya həmin toxumada o ki, düşünülür ki, hacamatla, qan almaqla orada zəhər çıxır və ya orada ateroskleroz azalır və ya orada həmin toxuma götürülsün, eyni zamanda bədənin digər yerindən toxuma götürülsün. Bu prosedurların, onların etdiyi prosedurların əvvəl və sonra həmin toxuma histoloji analiz olunsun. Bəli. Ki, bu problem aradan qalxır yoxsa yox. Həlbəttə ki, bu günə kimi bir nəfər də olsun buna razı olmayıbdır. Sadəcə olaraq deyəndə ki, elmin kökü budur, gəlin bunu elmi şəkildə bir müqayisə edəyin. Yəni. Doktor, siz Allahın yolundan kənar olaraq danışırsınız deyə, təəssüf olsun ki, bir baskı olur da, amma işin elmi tərəfi, əgər biz xolesterindən danışırsa, xolesterin elmdir. Axı, bu elmi təsdiqləyən nədir? Laborator diagnostikadır. Əgər laborator diagnostikaya inanmayacaqsa, onda mən xolesterin haqqında bir təsəvvürə malik ola bilmərəm ki. Həmçinin xalq təbabəti arasında zəli çox istifadə edirlər. Zəlin etdiyi iş nədir? Ağzında hirudin deyilən bir qandurlaşdırıcıdır və eyni zamanda hialuronidaza vardır. Hialuronidaza nədir? Dərini nekroz törədən, yəni zəli toxunduğu yerdə nekroz törədir. Ondan sonra isə oradan qandurlaşdırıcı, sadəcə ağzından və lokal olaraq, baxın, bu vacib məsələdir, bildi? Orqanizm səviyyəsində yox. Amma bir məsələ nə baş verir? Varikoz olan, kapilyarlar olan ayaqda həmin sahədən qan sorulur deyə, və lokal olaraq qan durulaşır deyə zəli qoyduqdan sonra bir müddət həmin sahədə kapilyar görüntüsü azala bilir. Amma axı, bunun kökü vardır. Yəni, qaynaqlandığı mərkəzdir. Bəli. İkinci tərəfdən, dəfələrlə ayaqda bayaqçı pasient kimi qaralma olduğu zaman zəli qoyub çirkli qanı, dırnaq arasında çirkli qanı sormağa cəhd etdikdə
bəlkə yara bir ilə açılacaqsa, bir gün açılır. Və eyni zamanda bayaqki mövzumuz şəkərli diabetli, həmçinin ayağında arterial tutulma olan xəstələrdə hər həftə biz bu pasiyentlərlə rastlaşırıq. Zəhər istifadə edibdir, ayağında qangrena başlayır, yara başlayır. Ona görə də biziz xalq təbabəti müəyyən bir həddə kimi inkişaf elədi. Əgər bayaqları eksimer lazer dediniz, biz lazerlə varikoz əməliyyatı dedik, ürək damarının əməliyyatı vardırsa, beyin əməliyyatları vardırsa, bunlar xalq təbabətindən olmur. Fikir aydındır. İkinci tərəfdən, məsəl üçün, bir insanın böyrəyində, qaraciyərin öt kisəsində daş varsa, əgər bir dərman bir daşı əridə bilərsə, bir daşdan söhbət gedir, yəni bu insan orqanizmi məhv edəcəkdir. Bu kislata olmalıdır, yəni az qalır, turşu olmalıdır. Bəli. Düzdür mü? O baxımdan xalq təbabəti müəyyən həddə qədər inkişaf edə bildirdi. Ona görə də bugün müasir təbabət və çox maraqlı bir şey nədədir? Əllərində smart telefon tutan, yəni ağıllı telefon tutan insanımız bir tərəfdən qan almanı danıza düşür. Və bunun təşviq olur. Yəni, bir insan əlinə bu ağıllı telefon tutub da dırnaq arasında bu işləri görmək... Siz hələ qan alma filan, belə deyək, bu istifadə olunan üsulların cəmi üçünü vurguladınız. Amma burada o qədərdir. Yəni, bir kitab yazmaq olar bu üsullardan. Bəli, mən başqa bir şeylə vurgulayım. Biz 2017-ci ilin, yəni bir il öncə Antalyada, dekabr ayında bir fleboloji konferansdaydıq. Böyük bir konferans var idi, dünya səviyyəsində, beynəlxalq olaraq. Orada da yenə də bizim qabağımızda çox maraqlı bir məqalə çıxdı. Yəni, beynəlxalq orada bir məqalə. Məqalədən ibarətdir. Türkiyədə klinikaya müraciət edən hər 10 pasiyentin 4-ü klinikaya müraciət etməmişdən əvvəl bu tip işlərlə məşğul olubdur. Bu təəssüf doğuran bir məqamdır. Və çox böyük statistikadır. Bəli. Nəticədə fəsadlaşma baş verib, sonra həkimə müraciət edilir. Yəni, bu beynəlxalq konferansda olan bir məqalə. Doktor, hələ biz bayaq Qahiri xanımla danışanda Qahiri xanım vurguladı ki, kiçik bir ağcaqanadın sancmasından ayağımda qanaxma olmuşdu. Bu boyda kəsiklərdən sonra o insanların ayağında qanaxma olmurmu? Əlbəttə ki, qanaxması da olur. Əlbəttə ki, infeksiyalaşmaq da olur. Yəni, bunların hər biri olur. Yəni, biz orada damarı açmışıq, nə desən götürər havadan yəni. Əlbəttə ki, bunların hər biri olur. Sadəcə olaraq, təəssüf olsun ki, bilirsiniz, işin başqa bir obyekti vardır. İşdən razı olan insanlar əksər hallar artıq bu razıdır, çəkiləcək kənara. Amma işdən narazı olan insanlar isə bu işi qabaracaqdır, qabardacaqdır. Zəli filan və s. kimi bu təbii vasitələri istifadə etmək insanlarda hansı insanlar ki, sağlamdır, problem yaşamadı, bildi. Bunlar bu amilləri deyir. Yəni ki, bəs mən bunu etdim, problem yaşamadı, digərləri daha rahada qaçır. Amma kimdə ki, problem yaşadı, bu, həkimə müraciət edəndən sonra da artıq bir növ sakitləşir və qalır kənarda. İşin marifləndirilməsi də bir qüsurlu haldır, mən onu da demək istəyim. O baxımdan mən bugün bu məsələni vurgulanmağı özümə borc bildim. Digər tərəfdən də başqa bir məqamı da vurgulayım. Qanında laxtlanması çox olan insan zəli istifadə edir ki, zəli ilə qan durulaşacaq. Baxın, bir məntiq vardır. Zəli qanı nə vaxt durulaşdırır? İstifadə müddətində. Bu da elədir bir gün. Və yerli olaraq. Bir insanın qanı qatıdır. Qanında laxtlanma var. Bu laxtlanma problemi varsa, şəkərli diabeti, ateroskler laxtlanması varsa, bu bir gün olmur, bu hər gün olur. Onda belə çıxır ki, bu insan hər gün 10 dənə zəli verməlidir ki, müəyyən bir qan durluğu olsun. Yaxşı, hər gün 10 dənə zəli verə bilər, o insan 3 gün sonra qan azlığından rəhmət eləyəcəkdir. Bir məntiq vardır yəni. Qanınızı zəllərə hədiyə elədik. Və ya qan verdi, həmin yerdən qanaxma oldu, təzyiqi düşdü. Nə qədər müddət təzyiq düşəcək? Qan düşdüyü anda. Düzdür mü? Qan düşdü, bugün qanaxmam oldu. Məsələn, mən də ildə 2 dəfə qan verirəm. Pasiyentlərimizə, əməliyyat edin pasiyentlərə qan verirəm. Qan verəndən sonra insanın bir təzyiq düşür, sanki insanın təzyiq düşür deyə o qəribə bir baş hərlənməsi filan kimi bir hisslər ola bilir də. Pasiyent, mən rahatladım deyə bir düşüncə yaranır, amma işin kökü nədir? Bu, sadəcə damardan qan çıxdı deyə baş verir, bildikmi? Yaxşı, damardan qanı nə qədər alacaqsan təzyiq xəstəsisənsə, ömür boyu mu? Bu da qeyri-mümkündür. Ona görə pasiyentlərimizə bu efirdən vurgulamaq istədiyimiz bir məqam düzgün qərar verib, düzgün yol seçsinlər. Xalq təbabətini yəndirəm, əgər bugün müasir tipdə bu qədər texnologiyanın içərisində bizə hər cür şərait yaratsaydı, onda insanlar niyə stent dalınca düşürdülər, niyə beyin əməliyyatına, niyə adi bir diş həkimində implant dalınca düşürdülər, bildikmi? Əslində, bugün düzdür, o tərəfindən yanaşmırıq ki, xalq təbabətini, belə deyək,
tamamilə də rədd etmirik. Çünki qədərincə. Bugün yəni lazım olanda doktorlar bitki tərkibli dərmanlar da yazırlar, çaylar Əlbəttə da yazırlar. Ki. Yəni bunların özü də doktorların təyinatı ilə onsuz da olur. Onsuz da tibb bunu təyin eləyir. Ancaq istənilən belə deyək problemi duraq hansı otlarla biz müalicə eləməyə çalışaq bu doğru deyil. Doktor, vaxtımız yavaş-yavaş qısalır. Bir də son olaraq zəhmət olmasa vurğulayaq. Varikoz üçün corabmı yoxsa bintlərmi? Çox yaxşı sual verdiniz. Varikoz xəstəliyi varsa, bu zaman xəstəliyi biz hər zaman vururuq. Yəni, əvvəl Doppler müayinə olunur və ən doğrusu odur ki, müalicəni edən həkim kimdir, əməliyyatı edən həkim kimdir, özü tərəfindən Doppler müayinə olunsun. Doppler müayinə olunur və aşkarlanır. Ya bu problem var, əməliyyatlıqdır, ya da əməliyyatlıq deyil. Elə Doppler demiş ki, hər iki ayaqdamı, bir ayaqdamı? Aha, bu çox da, bu da vacib bir məqamdır. Baxın, bugün insan göz həkiminə gedəndə, həkim mənim bir gözümə bax, digər gözüm qalsın deməz. Bir ağciyərimə qulaq as, digər ağciyər qalsın deməz. Yəni, cüt orqanlar yoxlanılırsa, hər zaman ikisi müqayisəli olaraq yoxlanılmalıdır. Bugün bizə Doppler müayinə gələn ən böyük yanlışlardan biri nədir? Doppler müayinə olunur və bir ayaq, məsəl üçün, müayinə olunur. Yazılır ki, ayaqda damarlarda böyümə vardır, genişlənmə vardır. Bildikmi? Bəli. Pasiyentin digər ayağı müqayisə olunmayıbdır. Pasiyent gəlir, biz cüt orqan olaraq həm sağ ayağı, həm sol ayağı müayinə etdiyimiz zaman məlum olur ki, Allah bunun damarını bu formada yaradıbdır. Yəni, bu qüsur deyildir. Yəni, fizioloji olaraq belədir. Bəli, o baxımdan hər iki ayağın Doppler müayinə olunması vacib bir məsələdir. Bayaq dediyiniz suala mən vurgulayım. Elastik bintləmə yoxsa corab. Əgər kompresiyaya ehtiyac varsa, bir mənalı şəkildə varikot corabından söhbət gedir. Elastik bintləmə yalnız nə vaxt ola bilir? Bir pasiyent əməliyyata gedir. Bildikmi? Keçmişik bu yolu. Bəli, əməliyyat zamanı ayaq elastik bintlənir bir günlük. Bəli. Bu gündə yenə də həmin elastik əməliyyat üçün olan elastik coraplar da vardır. Yəni, bir günlük, iki günlük istifadə üçün. Əlbəttə ki, varikot corabı istifadə olunacaqdır. Əgər problem əməliyyatlıqdırsa və xəstə əməliyyat olunmaq istəmirsə, və ya əməliyyatı sonraki müddətə planlaşdırırsa, bu zaman varikot corabı. İkinci tərəfdən qıvrım damarlar var. Biz həkim olaraq o elastik bintləməni, o sıx kompresiyanı proporsional bərabər şəkildə paylamaqda çətinlik çəkir. Yəni, yetərincə o düzgün sarılmalıdır. Bəli, bəli. Bir halda ki, pasiyent özü özünə sarıyacaq. Bu, əlbəttə ki, absurd bir məsələdir. Digər tərəfdən olacaq. Digər tərəfdən də qıvrım damar olduğu zaman bir qıvrım damardır. Pasiyent altdan çox sıxdı və ya üstdən çox sıxdı. Həmin qıvrım damar üstə baskı olmadı. Nəticədə iki tərəfdən damar sıxılır və ortada olan bir damar daha da qabarmış bir formada olur. Yəni, sıxmaq tarazlığı pozulur. Nəticədə pasiyent fayda görmək istədiyi zaman həmin damarda əksinə tromplaşma üçün şərait yaradır. Onsuz da burada durğun qanı var idi. Biz bir az da onu, yəni pasiyent eləsində deyil. Bəli, ürək açan deyildi. Onu bir az da qabartdı. Nəticədə tromplaşma daha da artdı. Yəni, bir doktor üçün bintləmə bu qədər bəsit və rahat deyilsə, pasiyent üçün ümumiyyətlə çətindir. Yəni, pasiyent bunu öz-özünə qətiyyən eləyə bilməz. Eləyəcəksə də bir fəsadla eləyəcək. İstənilən halda doktorun məsləhəti ilə varikoz corabların geyilməsidir. Və varikoz coraplar demiş ki, onu da vurğulayaq ki, istənilən halda biz durduq, getdik aptekdən hansısa mənə varikoz corab ver, götürdük, geyindik. Bu da belə də olmur. Çox doğrudur. O da Doppler müayinənin nəticəsi, problemin klinik vəziyyəti, yəni ayaqda şişkinlik var, qıvrım damar var, yanaşı yarası var. Hər birində uyğun sıxlıqda corab təyin olunur, uyğun uzunluqda və ayaq ölçülərini, hər kəsin ayaq ölçüləri eyni deyildir. Və eyni zamanda mən bunu da vurgulayım. Varikoz vaxtı tablet yoxsa məlhəm fayda verərmi? Bəli. Varikoz vaxtı tablet və məlhəm xəstəliyə heç bir təsiri yoxdur. Yalnız xəstəliyin subyektiv əlamətləri, yəni ayaqda ağrı, qıc olma, şişkinlik kimi olan subyektiv hissiyata təsir göstərir. Yəni, simptomatik olaraq sakitləşdirir. Simptomatik, bəli. Xəstəliyə təsir etməz. Təşəkkür edirik, doktor. Çox sağ olun bu məsləhətləriniz üçün, bu məlumatlarınız üçün. Bugün vurguladığımız bu, belə deyək, mövzular hamısı insanları narahat eləyən mövzular idi. Doppler olsun, bitlər olsun, corablar olsun, el arasında yanaşmalar olsun, şəkərli diabet zamanı problemlər və ən əsası əməliyyatın ağrısız olması çox önəmlidir. Təşəkkür edirik sizə və bizə ayrılan vaxt yekunlaşır. Özünüzə yaxşı baxın, həftənin birinci günü görüşmək ümidi ilə deyirik. Sağ olun.